Yarımçıq qalmış ömür, baş tutmayan toy mərasimi, həyata keçməyən arzular. Murad Məmmədov bütün bunları şəhidliklə əvəz etdi. Aprel döyüşlərində böyük şücaət göstərən gizir Murad Məmmədov canı bahasına adını tarixə yazdıra bildi. Aprel döyüşlərinin qəhrəmanı olaraq. Atası Vaqif Məmmədov deyir ki, Murad hərbi xidməti başa vurduqdan sonra hərbçi olmaq qərarına gəlib. Bir müddət xüsusi hərbi məktəbdə oxuduqdan sonra yenidən hərbiyə qayıdıb. Bu dəfə xüsusi təyinatlı dəstədə xidmət edən gizir kimi. O valideynlərinin yaran olmaması üçün hətta kəşfiyyat qrupunda olduğunu gizlətməyə üstünlük verib. Biz onun həqiqi mənada kəşfiyyatçı olduğunu əslində, yəni bu hadisədən sonra bildik. Onlar, sən demə bu kəşfiyyat, həmi bu spesialist snayper olub. Apreldə mənlə danışdı. Dedi, hər şey qaydasındadır. Heç nəyə görə narahat olmayın, biz təlimdə idik, qayıdırıq. Ancaq biz valideyn kimi yaran idik ki, müharibə gedir, nədir, necədir. O müharibə haqqında heç nə bizə bildirmədi yenə də. Anası Sevil xanım deyir ki, ailənin kiçik uşağı olan Murad həm də ona dərd ortağı olub. O, müxtəlif mövzulardan danışsa da, hərbçi kimi fəaliyyəti barədə susmağa üstünlük verib. Həftələrlə, iki həftələrlə ona zəng çatmırdı. Da elə biz də elə qəbul elədik də, dedi, olur da o, yəqin təlimə gedib, elə olar. 28 idim, gördüm zəng gəldi. Sən mənə nə arzu deyirsəm o... Dedim, ana qurban, həyatda nə yaxşı bir şeylər varsa, həyatda nə ürəyin istəyirsə, qəlbindən keçirsə, Allah sənə onu qismət eləsin, bala. Bala, sən mənim zəhmət keçimsən, sən mənim dünyamsın. Dedi, elə mənə lazım edim. Da elə o telefon sönəm, bu telefon sönəm. Zəng çatmadı. Valideynləri sonuncu dəfə Muradla aprelin 3-də əlaqə saxlaya bilib. O, onları hər şeyin yaxşı olduğunu inandırmağa çalışıb. Növbəti zəng isə onun ölüm xəbəri olub. Şəhid hərbçinin cənazəsi Sumqayıta gətirilərək böyük izdihamla son mənzilə yola salınıb. Muradın babası 88 yaşlı Qasım Məmmədov deyir ki, ən istəkli nəvəsi uşaqlıqdan vətənpərvər ruhda böyüyüb. Baba hərbiyə gedəndən daim nəvəsi üçün dua edib, hətta ölümündən sonra belə. İki qardaş bir yaşlılar çağırır, dədəmdə pul var, mənə dədə deyirlər. Dədəmdə pul var, 100 manat alaq, maşını qrafikaya salaq. Onu da aldılar, alırdılar. Ay babala maaş arası verir, gəl de ay dedi. Qoca kişisən ilə o aldığım bəsindir. Gələ bizə xərcəsən, cavan olmuş. Gecə gündür, mən ağlamaqla olayım. Yadımdan heç vaxtı çıxmaz qiyamət əkimdir. Rəymi dağladı gedir. Şəhid Murad Məmmədov aprelin 5-də Sumqayıt şəhərinin Şəhidlər xiyabanında dəfn edilib. O, ölümündən sonra aprel döyüşlərində göstərdiyi qəhrəmanlığa görə Prezident İlham Əliyevin sərəncamı ilə hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medal ilə təltif edilib. Orxan Bədalov, Elvin Hacıəliyev, CBC.